Da salam. Hal-hazırda gördüyünüz kimi Deməli Nərmanov rayon İncəsənət Universitetinin 2 nömrəli yataqxanasının yanı koridorunda təmir. Bura nəyə təmir edirlər? Hə? Bu evi dayan. Bura təmir edirlər. Salam əleyküm. Bir dənə bura nə edirsiniz qardaş? Təmir bir dənə bura oldu. Bura oldu. Koridorda, hə? Şircirə. Otaqlar da. Kimin? Günəşlidə yerləşirdi. O deyək ki, bilənlər bilsin də məcburi köçkünümüz rəhmətə gedən o iki nəfər. Adlar kimindir, nə idi? Elza ilə Surxay anamızla qardaşımızın Allah rəhmət eləsin. Başınız sağ olsun. Günəşlidə yerləşən indi dəqiq bilmirəm hardadır. Orada yerləşən məcburi köçkünlər üçün orada yer var. Yəni Laçınlar tanıyırlar oranı. Elədir. Xeyr, Allah rəhmət eləsin. Başınız sağ olsun. İndi onun uşaqları, övladları haradadırlar? Buradaydılar. Buradadırlar? Onlar ev oradadır. Bilirəm, olmuşam. Mən gecə mən burada çox gəlmişəm. Burada 2-3 dəfə gəlib keçmişəm. Əsas orada gəldim, baxın, görürüm ki, bizim bacılarımız, analar, qardaşlar, nalarlar. İnşallah yaxşı olur. Gənə də neyini, Allah başsağlığı verdik, qardaş. Allah rəhmət eləsin. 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 Allah olacaq, səbirli olun. Hal-hazırda gördüyünüz binada yaşayış, yəni yataqxanada yaşayış, insanlar məcburi köçkünlər qaydır, tri evlərindədirlər. Üçüncü mərtəbədə təmir gedir. Üçüncü mərtəbədə yaşamayan insanlar məcburi köçkünlərdir, hamısı kirayə evlərə çıxardılıb, evlər hamısı təmir olunub, otaqlar müvəqqəti yerləşdiriləcək və gələcəkdə, yəni tezliklə də burada yaşayan, deməli, İncəsənət Universitetinin gördüyünüz bu iki nömrəli yataqxanası da tezliklə də köçürüləcək inşallah müvəqqəti mənzillərə. Hamımız hazırlaşalım inşallah ilhamla gələcəyə Qarabağa doğru irəli. Burada da mağar qurulmuşdu, hal-hazırda sökülübdü. Hal-hazırda da sabahları mərhumların 3 mərasimi də günəşdə yerləşən mərasim evinin birində təşkil ediləcək dövlətimiz tərəfindən. Var olsun Azərbaycan dövləti, var olsun Azərbaycan xalqı. Yaşasın Azərbaycan dövlətinin prezidenti, cənab prezident İlham Heydərov Əliyev. Və onun siyasi kursuna sədaqətli olan məmurlarımız, xalqa xidmət var olun.